İndi sizə çox maraqlı bir xəbəri oxuyacağıq. 1806-cı il Rusiya İmperatoru 1. Aleksandr Mehdiqulu xana Ali Sərəncam və Qarabağ əhlinə vədlər adlı fərman imzalayıb. Bu fərmanla Qarabağ xanı kimi təsdiq olunan Mehdiqulu xana hakimiyyət rəmzi olaraq fəxri bayraq və qılınc göndərilməsi qərarı qəbul edilib və onu bir il sonra 1807-ci ildə Mehdiqulu xana təqdim edirlər. Hazırda Milli Azərbaycan Tarix Muzeyində qorunan bayraq bərpa olunub. Qarabağ xanı Mehdiqulu xana məxsus bayrağın sapı və qotası bərpa olunub. Üzərindəki güləbətin tikmələri mexaniki və kimyavi üsulla təmizlənib. Qopan iplər də bərpa edildikdən sonra eksponata ikinci həyat verilib. Bizim laboratoriya bu bərpa alınması üçün təqdim olundu. Bayraq yerləşib bunun üzərində vaxtı ikən. Bu bayrağın qotasıdır. Yəni, çox maraqlı tarixçəsi var bunun. 1. Aleksandr tərəfindən Mehdiqulu xana hədiyə olunan bu bayraq, Rus imperatorlarının əzəli Azərbaycan ərazisi olan Qarabağın hakimləri kimi tanınmalarının maddi sübutudur. İllərin təsirindən bu qotazın rəngi qaralmışdı. Üzərində olan bu gümüşü, sonra qızılı iplər qara idi, çirklənmişdi. Həm də qırılıb tökülmüşdü bəzi hissələri. Eksponatın sapı isə bərpaçı rəssam Əjdər Qafarov tərəfindən təmizlənərək qoruyucu maddə ilə örtülüb. Qeyd edək ki, bu bayraq 1928-ci ildə Azərbaycan Tarixi Muzeyinin direktoru Davud Şərifovun səyləri nəticəsində Tiflisdəki Qafqaz Hərbi Tarix Muzeyindən alınaraq ölkəmizə gətirilib. Nərmin Səfərli, Yunis Əhmədli, ATV Səhər.